Bugün Dövlət İmtahan Mərkəzi tərəfindən 12 rayon və şəhərdə 9 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanı keçirilib. İmtahanlarda 23107 şagirdin iştirakı gözlənilirdi. İlkin məlumatlara əsasən 2 nəfərdə mobil telefon aşkarlandığı üçün imtahandan xaric edilib. İmtahanda iştirak etmək üçün tələb olunan sənədləri qaydasında olmayan, şəxsiyyət vəsiqəsini evdən udan, şəxsiyyəti təsdiq edən sənədin sürəti ilə imtahana gələn və ya vəsiqəsində şəkil olmadığı üçün məktəbdən verilən şəkilli arayışı özü ilə gətirməyən şagirdlər də olub.